Aziz qonaqlar, sonuncu əsəri ifa edirik. Bu əsər Elbəyə, Elbə Məhəmmədzadə aiddir. Buyurun. Coming up, she's calling it the morning of that lonely night, late July. Shining up in my despair is her caring sigh. Coming up, she's calling it the morning of that lonely night, late July. Shining up in my despair.
Shining up on my display, every so caring sight.
Teşekkür ederim Aziz Bonanlar. Bu yükü konserte göre elbette ki ben müzik işlerimize minnettarım. Zaza Levon Yavaz. Şülüblü spasivam agrumlu. Elbe Mehmetzade. Teşekkür ederim. Çok sağ olun. Gəlin musiqiçilərimizi bir daha alqışlayaq. Zərb alətləri. Zaza Çerçvadze. Bas Levan Daysadze. Piano Elbəy Məmmədzadə. Və bugün ilk konsertini sizə təqdim etmiş gözəl müğənnimiz Təranə Mahmudova. Bu birinci konsertdir və ümidvarıq ki, sonuncu deyil. Uğurlar musiqiçilərimizə və sizin hamınıza dərin təşəkkürlər.